Salam, hörmətli tamaşaçılar. Samballı sənətkarlar və maraqlı əhvalatlarla dolu ötən günlər efirdədir. Bu il Azərbaycan mədəniyyətinin görkəmli nümayəndəsi, kinodramaturg, rejissor, senarist, xalq artisti Həsən Seyidbəylinin anadan olmasından 100 il ötür. Prezident İlham Əliyevin 100 illik yubiley qeyd edilməsi haqqında sərəncam imzalanması ümumilikdə Azərbaycan milli mədəniyyətinə göstərilən dövlət qayğısının təzahürüdür. Bu məqamı qeyd edək ki, dövlət başçımız Həsən Seyidbəylinin kino tarixindəki yerindən və dəyərindən xüsusi olaraq sərəncamda geniş söz açır. Və bir cümlə xüsusilə diqqəti çəkir. Sərəncamda deyilir ki, bir tək Nəsimi filmi Azərbaycan kinosunun böyük nailiyyəti kimi qiymətləndirilir. Bəli, Həsən Seyidbəylinin yaradıcılığı təbii ki, çox şaxəli və rəngarəngdir və onu veriliş boyu tamaşaçılara gözəl qonaqlarımızla birlikdə çatdıracağıq. Və böyük məmnuniyyətlə qonaqlarımızı təqdim eləyək. Bugün elə insanlar burada əyləşib ki, Həsən Seyidbəyli haqqında maraqlı hadisələr, əhvalatlar, Bəli. Faktlar bizə söyləyəcəklər. Və böyük məmnuniyyətlə qonaqlarımızdan birini söyləyək sizə. Respublikamızın xalq artisti, tanınmış kino rejissor, kino prodüser Oktay Mirqasım. Həsən Seyidbəylinin oğlu Ziya Seyidbəyli. Respublikanın xalq artisti, dəyərli aktrisalarımızdan biri Xalidə Quliyeva studiyamızdadır. İntiqam Qasımzadə, Azərbaycan jurnalının baş redaktoru, əməkdar incəsənət xadimi. Və Yuri Varnovski, kino operator, Azərbaycanın əməkdar incəsənət xadimi, Həsən Seyidbəyli ilə çiyin-çiyinə çalışan insanlardan biridir ki, bugün studiyamızdadır. Xoş gördük, xoş gəlmişsiniz, hamınızı. Əziz qonaqlarımız. Gəlin özümüz özümüzə əl çalaq. Ha, gözəl təklif deyin, kino müəllim. Bəli, bəli. Əlbəttə ki, sizin hamınız tanımış incisənət xadimlərisiniz, həyatda müəyyən mövqə tutan insanlarsınız. Hər birinizə alqışlar düşür təbii ki. Gəlin söhbətə başlamazdan əvvəl. Biz sujetimiz var. Təqdim eləyək, Həsən Seyidbəylinin keçdiyi həyat və yaradıcılıq yoluna nəzər salaq, sonra başlayaq söhbətlərimizə. Bəzi nadir şəxsiyyətlərin adının qəlblərə və yaddaşlara, tarixə həkk olunması üçün ömrünün uzunluğuna ehtiyac olunur. Yaratdıqları və xalqına bəxş etdikləri həmin insanı əbədiləşdirmək üçün kifayətdir. Belə dəyərli şəxsiyyətlərdən biri Azərbaycan ədəbiyyatını və kinosunu öz əvəz olunmaz əsərləri ilə bəzəyən Həsən Seyidbəylidir. Cəmi 59 il ömür yaşayan Həsən Seyidbəyli, Nasir kimi minlərlə oxucunu, kino rejissor və senarist kimi isə milyonlarla tamaşaçının ürəyini fəthetdi. Gənclik illəri müharibə dövrünə düşən Həsən Seyidbəylinin yaradıcılığında bu mövzu xüsusilə seçilir. İnsan taleyi, insanın cəmiyyətdə özünü sübutu və gənc nəslin yeni ideyalar uğrunda apardığı mübarizə Həsən Seyidbəyli filmlərinin əsas sujet xəttinə çevrilirdi. Xalq yazıçısı İmran Qasımovla dostluğu Azərbaycan kino tarixinə çox maraqlı və mükəmməl bədii ekran əsərləri bəxş etdi. Sovet dövründə Leninqrad, Moskva və Almatı şəhərlərində aldığı peşəkar kino təhsili Həsən Seyidbəylinin başlıca uğur səbəblərindən idi. 1958-ci ildə bədii kinoda ilk ssenari işini Uzaq Sahillərdə filmi ilə başlayan Seyidbəyli bir-birinin ardınca Telefonçu Qız, Möcüzələr Adası, Sən Niyə Susursan, O Qızı Tapın, Xoşbəxtlik Qayğıları kimi sevilən ekran əsərlərinə həm ssenari yazdı, həm də bu filmlərin rejissoru oldu. Seyidbəyli filmlərinin bəlkə də rejissor kimi ən böyük uğuru ssenarinin məhz özünə aid olması idi. Milli kino sənətimizin incisinə çevrilən Bizim Cəbiş Müəllim və Nəsimi filmlərinin isə quruluşçu rejissoru olan Həsən Seyidbəyli bu iki film ilə bir çox ilklərə imza atdı. Süleyman Ələsgərova Cəbiş Müəllim rolunu təqdim etməklə onu bir aktyor kimi milyonlarla tamaşaçıya tanıtdı. Bakının Böyük Vətən müharibəsində qəhrəman şəhər kimi ən real işıqlandırıldığı film məhz Bizim Cəbiş Müəllim oldu. Bu qapını, tez olun, açın buranı, açın buranı deyirəm sizə. Qonşu, ay qonşu, sən Allah aç qapını. Orada neyirsiniz? Ada rəhmətliyin oğlu, adam burada neyliyər, tez olun, aç qapını, bombalar söküldü başımıza. Nəsimi filmi isə dünyada ən çox izlənilən Azərbaycan filmlərindən birinə çevrildi və Rasim Balayev məhz bu filmdəki obrazı ilə sevilən ulduz oldu. Biz saraya birgə gəlmişik, birgə döləcəyik. Əvvəl məni dinlə, şah, sonra edən buyur.
Həsən Seyidbəyli düz 17 il Azərbaycan Kinematografçılar İttifaqının katibi və sədri vəzifəsində olub. Məhz həmin illərdə onlarla gənc kino mütəxəssisi cəlb edərək üzvlük haqqı yaratdı və milli kinonun inkişafına böyük dəstək verdi. Böyük sənətkarımız haqqında doğrudan da çox dolğun bir sujet idi. Sujet idi və həm də Həsən Seyidbəyli elə mövzulara, elə bəşəri ideyalara söykənib ki, onlar həmişə yaşar və seviləndir. Və Həsən Seyidbəylinin şəxsiyyəti, onun tariximizə, adət-ənənələrimizə bağlılığı, münasibəti o filmlərdə elə bil ki, söykənib. Siz indi bu studiyada Həsən Seyidbəylinin oğlu və onu yaxından tanıyan insanlar, ona birlikdə işləyən insanlar çalışır. Sizin fikirləriniz çox maraqlı olacaq. Gəlin, İntiqam müəllim, sizdən başlayaq. Həm dost olmuşuz, həm yaradıcılıqda birlikdə yəni, sənət dostunuz olub, ürək dostunuz olub. Buyurun. Daha doğrusu, mən Həsən Seyidbəylinin gənc dostu olmuşam. Gənc dostu. O, əslində, mənim atamın dostu olub. Hı-hı. Mənim atam da şairiydi, yazıcıydı, Böyük Ağa Qasımzadə. Məhz onun gənclərə münasibəti haqqında sonra xüsusi danışacağıq. Təbii ki, sonra Həsən Seyidbəyli ilə tanışdıqdan sonra dostluğa çevrildi bu. Hı-hı. Necə ki, yüzlərlə başqa gənclər onun dostuna çevrilə bildilər. Bəli. Ona görə ki, Həsən Seyidbəyli ümumən təbiəti etibarilə çox istiqanlı bir insandı. Çox olduqca istiqanlı bir insandı. Mehriban adamıydı. Xoş dili var idi. İnsanı xoş dildən dindirərdi. Xüsusən de biz gənc idik. Mən təzə gəlmişdim o zaman studiyaya. Amma bütün bunlar, bilirsiniz, Həsən Seyidbəylinin mən sujetdə də fikir verdim. Kino sənətindəki xidmətləri falan bu qabardılır və bu belədir. Şəksiz, şübhəsiz belədir. Və prezidentin fərmanında da bu var. Bu göstərilib, xüsusən Nəsimi filminin o qavardılması, Azərbaycan kinosunda tək yox, dünya kinosunda yeri olması, bunlar danılmaz faktlardır. Amma gəlin unutmayaq ki, Həsən Seyidbəyli ümumiyyətlə yaradıcılığa bir nasir kimi başlayıb. Bəli. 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 Həsən Seyidbəyli hələ 20 yaşlarında, 22 yaşında başlayıb 42-ci ildə kənd həkimi bir povest yazmağa. Hı hı. Ondan da əvvəl onun bəzi qeydləri, yazıları, hekayələri olub. Amma bu daha çox diqqəti cəlb eləyən bir əsər idi. Bunu o nəhayətdə ki, müharibədən sonra tamamlayıb, nəşrə verir, çap olunur bu əsər. Nə idi bu? Bu o idi ki, Həsən Seyidbəylinin hələ gənc yaşından cəmiyyəti maraqlandıran, onun cəmiyyəti narahat edən, onun diqqətini çəkən problemlərə yönəlirdi. Bu, bilirsiniz, gənc bir yazıcı üçün Bəli, çox önəmli və çox maraqlı bir cəhətdir. Ona görə ki, bu adətən yetkin sənətkarlar, zamanın nəbzini tuturlar, neynirlər. Amma bu 22 yaşında bir gənc artıq həyatı dərk eləyirdi. Və o dövrün ən aktual məsələlərindən biri kənd həkimi. Bizim kəndlərdə o zaman həkim yox idi. Və o tibb institutunu yenicə bitirmiş adamlar kəndlərə gedirdilər, işləyirdilər. Və bu zaman şəhərdən gəlmiş və kənd həyatına uyuşmayan insanların arasındakı münasibətlər, onların psixologiyası, durumu və s. və ilaxı. Bunlar bir yazıcı qələmi tələb eləyirdi. 22 yaşlı gənc artıq buna hazır idi. Amma o rejissorluq oxudu. Amma o rejissorluq oxudu. Və özü də 37-ci ildə səhv eləmirəmsə gedir da Leningrada. Oktay müəllim, Leningraddakı kinematografiya institutu adlanmır. Nəsə onun adı biraz sonrakı kinematografiya mühəndis institutu. Hə, ona mühəndis institutu orada 2 il oxuyur. Ondan sonra GİK-ə gəlir, GİK-də oxuyur 41-ci ildə. Müttəfaq kinematografiya institutuna gəlir, orada oxuyur. Artıq birbaşa rejissor fakültəsində oxuyur və oranı da müharibədən sonra bitirir. Bax, burada bir sual sözünüzü də kəsim də, bir sual çıxdı ortaya. Bax, o institutu bitirir, gəlir Azərbaycana və 4-5 il onu kino çəkməyə icazə vermirlər. Niyə? Mən ufaqdan mənim xəbərim yoxdur. Elə bir şey olubmu? Olub. Nəyə görə? Gəlin, birinci mən ailəmizin adından cənab prezidentə sərəncama görə böyük minnətdarlığımı bildirmək istəyirəm. Bilirsiniz, o vaxt yaqın ki, cavan olduğuna görə ondan yaşlı olan rejissorlar imkan vermirdilər. Ona görə ki, bunun birinci filmini də çəkəndə Moskvadan ona ikinci bir rejissor verdilər. Fogelman idi.
bir de Anyanski. Birinci ve ikinci filmi bu tek çekmedi ama ondan sonra başladı serbest çekmeye. Hatta Ziyaməlim, belə bir fakt var. Təbii bunu verilişin bir qədər sonrasında istəyirdim soruşaq, amma söhbət açıldısa bir toxunaq bu məsələyə. Professor Gülruh Əlibəylinin bir kitabı var, daha dəqiq adını söyleyeyim, Düşünən Dünyamız. Və bu kitabda o Həsən Seyidbəyli yaradıcılığından geniş söz açır və ondan belə bir xatirə gətirir, söyləyir oxucusuna ki, günlərin bir günündə parkda gəzirdim, Həsən müəllimlə rastlaşdım, öz xatirələrini bu cür qələmə alır ki, rastlaşdım onunla və çox pərişan bir vəziyyətdə olduğunu gördüm. Bu həm də onun Babək filmindən uzaqlaşdırıldığı bir dönəmə düşmüşdü. Bir neçə gün sonraydı, söyləyir. Və düşünürəm, deyir, onun o bir neçə gün qalmışdı həyatının sonuna ki, mən ondan rastlaşdım və bu onun hardasa dünyasını dəyişməsinə gətirib çıxaran o dərddən, düşüncələrdən biri idi. Sizcə haqlıdırmı Gülruh xanım bu fikrinə? Yox, yox. O zaman siz bizə doğrunu söyləyin. Papa bərk xəstə idi. İlin əvvəlində infarkt keçirilmişdi. Vəziyyəti ağır idi, o şəkər xəstəliyi də var idi. Ona görə bu, özü də çəkmək istəmirdi, sonra imtina elədi çəkməkdən. Amma məncə faktlar ayrı şey deyir də. İndi bəlkə də doğru eləyib Salih onu verilişin axırında göstərmək, danışmaq istəyir, salmışdı verilişin axırına. Yəni bu sonraki söhbətdir. Məncə tarix... Bəli. Mənə Həsən müəllim dedilər ki, bəs zəng vurdular evə ki, səninlə görüşmək istəyir. Gəldim Kino İttifaqına, oturduq. Söhbət elədik. Dedi, mən Babəki çəkəcəyəm. Bəli. Amma burada sənin üçün rol yoxdur. Dedim, nə olacaq ki, yəni belə də bu dərəcədə həssas və bu dərəcədə insan sevər bir adam idi. Və istənilən halda Xalidə xanım onu təsvir eləyəcəkdir. Yəni, böyük həvəslə başlamışdı, yazmışdı da, hər şey hazır idi. Bəli, ola bilər ki, xəstəliyi səbəb olsun. Göstərməsə də, bildirməsə də, yəni bəşəri insan idi Həsən müəllim. Cəmiyyətə bəşəri baxmağı bacaran insan idi. O, əlbəttə ki, onu özünə dərd eləməyəcəkdi, amma istər-istəməz. Amma dərd oldu. Və hətta mənim rastıma düşdü, mən bunu gətirdim. Bu, İttifaq Kinematografiya İnstitutunun rəhbərinə yazdığı məktub var, Yevgeni Simyonoviç. Və orada bir neçə aktorun, yəqin ki, o vaxt orada oxuyurdular, Həmidə Əmərovə falan. Yəni, o Babək filminə cəlb olunması haqqında məktub yazmışdı. Və burada da rusçadır bu ki, arxada imzasını qoyub. Sözsüz yəni, o, bu filmə başlamışdı. Bu fakt təsir etməyə bilməzdi. O filmi niyə əlindən aldılar axı bunun? Bilirsiniz, mən sizə bir şey deyim. Vaxtı ilə bir müddət kino studiyada işləmiş bir adam kimi, ümumiyyətlə bu kino aləminə bələd bir adam kimi deyim ki, yəni, gənc rejissorun Kinematografiya İnstitutunu qutarıb studiyaya gəlməsi ilə onun kino çəkməyi çox nadir hallarda üst-üstə düşür. O yəni ki, bir müddət keçməlidir, hələ o studiyanın hava-havasına örgəşməlidir. Mənim məsələ yaxşı yadımdadır ki, Oktay Mirqasimov özü Kinematografiya İnstitutunu qutarandan sonra filmlər çəkirdi, sənədli filmlər, amma bədii filmlərə daha çox sonralar ona imkan verdilər. Yəni, bilirsiniz, bu həyatdır. Özü də kino aləmində sənət həm yarışıdır bu, həm də biraz səhnə arxası mübarizələr gedir. Bunun adını belə qoyaq da. Amma hər halda bir xeyri oldu ki, o dövrdə telefonçu qız, uzaq sahillərdə, Seyirbazlar adası əsərlərini yazdı, deməli, senarisini. Və bu artıq uzaq sahillərdə 58-ci ildə ekrana çıxdı. Amma ondan sonra Həsən Seyidbəylinin öz filmləri gəldi. Biz çox gözəl filmlər gəldi. Telefonçu qız, yəni bir rejissor kimi. Mən siz sualınıza cavab verirəm. Yəni, bu bir prosesdir və burada günləri hesablamaq, günləri saymaq mümkün deyil. Yəni, fauzalar, aralar olur hələ. Siz indi təbii ki, qələm əhlisiz. O baxımdan siz nəsrinə daha çox Həsən Seyidbəylinin toxundunuz. Amma bir kino rejissor olaraq Oktay müəllimdən istəyirəm davam eləyək. Oktay müəllim, Həsən Seyidbəylinin həm ədəbi yaradıcılığında, həm film yaradıcılığında çox maraqlıdır ki, iki xət paralel gedir. Bu, dramatizmdir
və bir çox başqa filmlərində də lirik-psixoloji xətt görürük. Yəni, bu iki fərqli xətti və eyni zamanda personajlarla bağlı olan ayrı-ayrı o yaşantıları, cəhətləri necə bir rejissor eyni xəttdə verə bilirdi, necə təqdim eləyə bilirdi ekranda fərqli yolları, istiqamətləri eyni paralel nöqtədə? Əslində, dramatizm kinonun, teatrın və ədəbiyyatın bütün janrlarında əgər yoxdursa, onda əsər yoxdur. Dramatizm əsas məsələdir və dramatizm xətrinə əsər yaradılır kinoda, amma janrlar müxtəlifdir. Komediyada da dramatizmi vermək olar. Yani. Bəli. Amma mən, məsələn, sizin sözünüzlə qismən razıyam. Amma ruhu şad olsun böyük sənətkarın. Onun həm xoşbaxtlığı, həm də deyərdim dərdi o olmuşdu ki, o sözünün üstündə duran insanlardan olub. Və bununla üst-üstə o kinoya, ədəbiyyata, ümumiyyətlə sənətə sözü deməyə gəldiyi dövrü götürək. Artıq o zaman, üzr istəyirəm, mən də onun yanındaydım. Çünki mən rejissor köməkçisi işlədim arada. Və o mənə düzdür, rejissor köməkçisi yox, asistent deyirdi. Yəni, rütbəmi qaldırırdı nədənsə. Bilmirəm. Həssas adamıydı. O bilirdi ki, mən nə üçün gəlmişəm ora. Bilirsiniz, artıq Həsən Seyidbəlinin kinematografiya dili də, onun konsepsiyası da, onun sosial düşüncələri də hamısı bir vəhdət təşkil edirdi ki, bu sanki o tək də deyildi, indi deyərəm, yeni nəsil, yeni kinematografiya, yeni problem gətirdi. Çünki sosializm və proletariyat hegemoniyası dövrü hələ ki davam eləyirdi. Amma Həsən Seyidbəyli öz sözü ilə gəldi. Yəni, novator idi da, dövrü üçün o novator çox yeni addımlar atdı. Novatorluğu onun cəsarətindən gəlirdi. Və şəxsiyyətindən. Onun fərdi düşüncəsindən, qürurundan və təbii ki, səmimiliyindən. Eyni zamanda o çox səmimi adam olub. Kinoya pafosdan uzaq həyatilik gətirdi. Yəni onun filmləri ilə deyil. Sanki beyinlə ürək bir vəhdət təşkil etdi. Ki, o gəldikdə ona film verilməyində hansısa Ziya müəllim, yaşlı, ondan yaşlı adamlar mane oldu. Xeyr, o siyasi nəzarətdən gəldi. Belə adamın vəziyyəti həmişə biraz çətin olur. Afərin Oqtay, çox dəqiq. Sovet dövrü idi, təbii ki. Sovet dövrü idi və amma artıq yetişirdi o yeni düşüncə, yeni ruh, sosial ruh. Və 60-cı illər başlamışdı da birazdan. Mən 61-ci ildə Həsən müəllimlə Vlaşatkaya gəldim, Möcüzələr adasında. Və onun üçün də bu mütləq olmalı idi. Ondan sonra, mən də 60-cı illərin adamıyam, Eldar da, o birisilər də. Amma biz onun əsas güc, əsas çətinlik, əsas mübarizə bizim üzərimizə düşməmişdi. Elə bunlar idi də. Çünki öndə olan nəsil idilər. Bəli. Ona görə. Çünki onlar güclə bəlkə
cığır açırdı değil mi? Tabii ki. Bütün cephelerinde, bütün sahelerinde bu beleydi. Oktay'ın dediği fark beleydi. Biz yine o filmlerden... Mesela 60'cılar diyen de biz bilirik 60'cılar nesri. 60'cılar illerde gelmiş edebiyata insanlar. Ve bunlar Oktay çok da iyi değil. Güc onların üstüne düşmedi. Güc onlardan bir pille qabaq İsa Hüseynov, İsmail Şıxlı artık Dəlikür yazılmıştı. Bilirsiniz, orada artık cesaret, orada artık sözü demek, sözaltı mənalarla böyük problemlərə toxunmaq, cesaret göstermek. Azərbaycan mənəviyyatı haqqında İsmail Şıxlının yanında Dəlikür. Və İsa Hüseynovun povestleri de artık bunlar bir inqilab idi. Artık yani müəyyən poç var. Bilirsiniz İntiqam əmi, her dövrün öz diktesi var da. Yani o dövrə görə hələ bu sənətkarlar belə külliyyat yaradıblar Azərbaycan incəsənəti üçün. Bu da böyük bir cəsarət. Biz yeni filmlerden danışdıqca buna yenə münasibətimizi bildirəcəyik və bugün bizim verilişimizdə Nəsiminin Fatiməsi əyləşib. Xalidə xanım, siz Həsən müəllimin sevimli aktrisalarından idiniz. Özdə gənc yaşlarında çəkilmişdir. Mən deyim ki, Həsən müəllim təkcə məni yox. Ümumiyyətlə işlədiyi bütün Muxtar Maniyevdir. Rasim Balayevdi və bir çoxları kimi sevirdi onu çəkirdi. Yəni mənim birinci rolum idi, böyük rolum idi. Demək 2 ay məşğul idi Kino İttifaqında. Yəqin orada nə gördüsə Həsən müəllim məndə və yəni başqa bir adam kastinq olunmadı. Məni dəvət elədi çünki burada biz məşq zamanı məşq saymaq olmaz bunu. Bu əsl çəkiliş prosesi idi. Yəni olduğu kimi təbii, səmimi. Yəni bayaq Oktay müəllim də gözəl qeyd elədi. Mən də onun üstünə gəlmək istəyirəm ki, Həsən müəllim Azərbaycan kinosuna ən böyük dəyər olan həyat gətirdi. Həyata bənzər kino estetikasını yaratdı. Niyə o realizm deyilən bir cərəyan var? Bax, onun ilkini qoyanlardan biri də Həsən müəllimdir Azərbaycan kinosunda. Ona görə də ondan sonra məktəb yarandı, məktəb qoyub getdi. Və bir çox cavanlar artıq bu üslubda çəkməyə başladılar. Nəsimi filmi ilə bütün Azərbaycan tanıdı. Hələ sonradan yayıldı film başqa SNQ ölkələrinə. Bir qədər əvvələ o müraciət elədi. Mən bilirəm nəyi nəzərdə tutur. Cəbiş müəllimi. Bəli, bəli. Mən niyə sən niyə sursan filmini? Bugün biz Venesiya festivalına göndərə bilərik. Kana göndərə bilərik. Yəni zamanı keçib amma. Yəni Həsən müəllim nə gətirdi kinoya? Həsən müəllim fərdlə cəmiyyətin toqquşmağını göstərdi. Ümumbəşəri bir baxış gətirdi. Bəli, ümumbəşəri bir mövzudur. Baxış. Fərdin cəmiyyətə qarşı mübarizəsi. Baxın, onun filmlərində bütün qəhrəmanlar nümunədir. Biz o qəhrəmanlara baxanda onun kimi olmaq istəyirik. Müəyyən dövrdən sonra bizim kinodakı qəhrəmanlarımız artıq biz onlara oxşamaq istəməyən qəhrəmanlar gəldi kinomuza. Amma Həsən müəllimin filmlərimin qəhrəmanı elədi. Həsən müəllimin ən böyük kinoya gətirdiyi qadın mövzuları var idi ki, belə toxunulmurdu bu mövzulara. Bu çox vacibdir. Bugün də bu çox vacibdir. Telefon çıxmıyor. Yəni, Oktay müəllimin filmlərində bu var. Qadın mövzular, qadın baş qəhrəman olur. Bu telefonçu qız, sən niyə susursan? Bizim Cəbiş müəllim də, Şəfiqə xanımın... Demək olar ki, yük onun üzərindədir. Ruha yaxın, kana yaxın. Sonra mən onu da qeyd edeyim ki, o deyirdiniz ki, Həsən müəllim çox ürəyi yumşaqdır. Doğrudan dəhşət ürəyi yumşaq adamı idi. Mən qrimə gələndə, mən uzun hörüklərim var idi. Nəsimi filmi üçün? Bizim qrimiyor, elə o moment Həsən müəllim də, o an Həsən müəllim qrim otağına gəldi və Valoca dedi ki, Həsən müəllim, bunun saçını kəsmək lazımdır. Mən səsimi çıxartmadım, amma mənim üzümdə yəqin elə ifadə yarandı. Mən də hörük dəlisiyəm də, saç dəlisiyəm. Hiss elədi ki, istəmirsə. Dedi, baxdı mənə, baxdı Valoca dedi, onun bir dənə tükün əl vurmazsan, neynir sən elə düzəlt. Sonra özbək qızların saçları kimi hörürdülər başıma, doluyurdular sancaqlarla, bir yüz dənə sancaq. Görünməsin deyə. Sonra parik düzəltmişdi, parik qoyum, parik taxırdılar. Babilə çox həssas adam idi. Anlayışla yanaş arında ssenari yazdı. O mən sizin üçün ki, yazılmışdı. O rol mənim üçün yazıldı. Mən indi bütün bunları mən illər keçəndən sonra dərk eləyib və başa düşürəm. O an mən 20 yaşım var idi. Nəsimində çəkiləndə. Sonra xoşbəxtli qayğıları oldu. Çəkil. Qardaşıma deyərəm. Bəlkə mən özüm deyim ona.
Ne istirsin benden? Həkimliyi oxudun qutardın? Nə olsun ki? Xəstəyəm, əlacım səndədir. Başın xarabı. Baş həkimi lazımdır sənə. Sevinc hanım, bu vaxta can gəlməyib? Sevinc dedi, gedirəm dərniyə. Xəlidə nədir adı? Bilmirəm. Belə də dərd olar, işdən sonra da rahatlıq yoxdur tifirim. Neynəsin? Məhləmizdə oğlanların əlindən tərpənmək olmur. Qız görəndə gözləri alışıb yanır. Mənim üçün yazdı o rolu, dedi Xalidə xanım, Həsən Seyid bəyli ilə tanışlığınız necə oldu sizin? İlk görüşünüz necə oldu sizin? İlk görüşümüz, mən auditoriyada dəstəkdim. Əşraf Mamayev var idi, rejissorumuz. O gəldi ki, Xalidə xanımı Həsən müəllim istəyir. Mən nə Həsən müəllim tanıyırdım, nə görmüşdüm də. Ancaq filmini görmüşdüm, o da evimizdə o vaxt heç televizor da yox idi. O 60-cı illərdir filandı da. O, tanışlığım yox idi. Sadəcə belə qəbulda məni kino şöbəsində saldılar. Ədil müəllim də kurs rəhbərimiz idi. Allah qəni-qəni rəhmət eləsin. Ədil müəllimdən də gəlməyib, gəlməyəcəkdi. Ağa, ağ, qaraya, qara, nəyəsə. Gəldim Həsən kino ittifaqına, otağa girdim. Belə bir belə böyük uzun masa idi. Həsən müəllim qabağıma gəldi, belə dodağı belə qaçmış, orta boylu. Elə bir məni 100 ildir tanıyır. Dedi, gəl otur, mən Nəsimi filmi çəkəcəm. Bu da senaridir, İsa Hüseynov yazıb. Artıq sizi görürmüş filmdə. Hə, məni Qızılqaz filmində görmüşdü. Oradan bəyənmişdi, Tofiq Tağzadənin ikinci dərəcəli rolum idi, Validə rolu. Oradan bəyənmişdi. O vaxtda mən elə bu filmin ki, poetikası var, bu film konsepsiyasında zaman əsas rollardan biri durur və baş verən hadisələr o zamanda faciə mövzusundadır deyə mənim də anamın dərsini soymuşdular deyə, mən də o zaman çox qara dinməz bir qız idim, dodağı qaçmaz bir qız idim. Bir hörüyüm vardı, daldan belə hörüb sallayıb. Bir kursda bantikla oxumuşdum. Həsən müəllim məni gördü o rolda. Yəni o tipaj olaraq sizi seçdi. Hə, gördü, tipaj olaraq gördü və məşqlərdə də gördü. Mən evə gəldim, senarini oxudum, səhərəcən yatmadım, ağladım, ağladım, dedim, axı, niyə Nəsimini qoydular soymağa? Orada o qədər adam vardı, niyə? Qaçıb onu cəlladın əlindən almadılar. İndiyənəcən də helə düşünürəm, indiyənəcən də helə düşünürəm. Səhər gəldim Həsən müəllimin yanına, Həsən müəllim dedi, hansı rolu istəyirsən, dedim Fatimə. Dedi, elə onu sənə verəcəkdim. Siz bir neçə filmin adını çəkdiniz bir-birinin ardınca. Həsən müəllimin bizim kinematografa bəxş elədiyi incidir onların hər biri. Gəlin, bir video kollajımız var. Baxaq bütün filmlərdən fragmentlərə. Sonra davam eləyək. Misiyyə? Yeşikdəki nədir? Rəng fırça palitra. Demək rəssamsan. Bəli, rəssamam. Adın? August. Familiyan Renoir, elə mi? Yox, monsieur. August Kraus. Renoir isə məşhur fransız impresyonistidir. Haa, bunu da bilirsən. Monsieur. Çox əcəb. Deməli, August... Kraus. August Kraus. Mənim portretimi çəkərsən. Ah, monsieur. Şəkil xoşuma gəlməsə, güllələnə çəksən. Mehriban. Siz ki söz vermişdiniz. Bəzən insanlar bir şey düşünür, amma başqa şey deyil. Mən nə düşünmüşəmsə onu demişəm. Məni bağışlamamısınız. Mən hələ heç kəsdən üzr istəməmişəm. Sizdən istəyirəm. Elə isə nə üçün məndən üzr istədiniz? Bilmirəm. Məncə sizdə nə isə var. İcazə verin sizi ötürüm. Çıx buradan. Doğru deyiblər, iki qoçun başı bir qazanda qaynamaz. Əvvəl briqada, sonra ada, indi də dəniz. Yeri göyü bizə darısqal gəlir. Kim deyər ki, bu qız mənə elanı eşq edəcək? Allah, Allah, heç nə kömək elə mənə, ölmüşəm, məni yerdən götür.
Gel Özvat, yük maşının altına. Sana la kömür emele oğlum, gözüm daha kalsın. Bir cederem elimden kedi. Geç otur. Gel dur. Dayanın! Kömür edin! Dayanın! Başlayın. Bilirsek içeri gelirim. Birden başladılar mənə sataşmağa. Yaylığım da qaldı onlarda. Neçə nəfərdilər? İki nəfər, yeni yetmə. Qələt eləyiblər, baş qoşmayın. Yox, qorxuram. Birden qaydarlar. Onlar mən sizinlə gedim. Cəmi 3 gün yolun qalıb. Buyurun. Heç nə başa düşmürəm. Çətin nə var ki burada? Mənə qalsa nə bu darısqal evdə, nə də bu məhəllədə yaşamaq istəyirəm. O şor göz Mürsəlin gözünün qabağında. Zəhləm gedir bu şeyi satmaq, şeyi almaq, cərcəhi sör söhbətindən. Əl qul açmaq istəyirəm. Bağlı olan da 5 otaqdan imtina eləyərsən, bir işə bax. Bəlkə mən heç ömürlük ərə getməyəcəm. Öz tərsəhmanım olmasın. Dedim ki, sizə ki üçün mən qalaram burada. Amma mən balerina olacam. Olacam, olacam, olacam. Laf İbrahim ölsə də qalsa da. Ağzından qara yerlər aparsın. Öz dediyini deyirəm, xəbəri yoxdur. Amma mən yenə gedirəm dərniyə. İstəsə də, istəməsə də balerina olacam. Bax, görürsən ana. Deməli, özümüz öz başımıza çarə qıla bilərik. Işığı söndürün deyirdim burada. Bəli, bəli, Həsən Hüseyinbəlinin filmləri nə vaxt baxsa da insanı ofsunluyur. Yuri Yuriviç, siz bax bu filmlərin bir çoxunda operator olaraq çalışmışsınız Həsən Seyidbəyli ilə birlikdə. Necə idi onunla işləmək? Я работал у моего второго учителя Расима Исмайлова. Бəli. Ну, я был, можно сказать, вторым человеком в фильме. И мы наработали 2 фильма «На семи» и «Цена счастья». Ну, конечно, интересно было посмотреть на работу этого великого человека на фильме «На семи». Мы вместе проехали Узбекистан в поисках натуры. Вот. И я видел, как этот тонкий, добрый человек готовит актеров. Не так просто «На семи» получился. Расим Балаев не даст мне соврать. Гасан Мялим по 3-4 часа ежедневно во время подготовки периода уделял подготовке образа. Работал с Расимом в кабинете киностудии «Азербайджан фильм». Его отношение к сценарию – филигранный, отточенный текст. Он постоянно был на съемочной площадке с блокнотом и четко следил за тем, чтобы кто-то не так, наоборот, сказал что-то не так. От себятины, чтобы не было. Да, от себятины. И говорил: «Гзым, вы неправильно сказали, Гзым так». Вот. То есть этот был человек с его культурой внутренней перешла его внутренняя культура в культуру фильма. Все фильмы высококультурные. Вот. Я говорю, еще жанр такой вот, не знаю, поэтика трагедийная назвать, вы говорили, это очень трудно на семи назвать. Но он это сделал. Фильм смотрится, фильм шикарный. Я помню, в это советское время нам выделили 5 или 6 коробок кодека. И то ради уважения Гасан Мялиму. Тогда это было... Это... Ну, трудность, конечно, большая для меня была. Почему? Потому что кодек надо совместить с нашей советской грубой пленкой. Это сложность была. На семи фильме даже декорация истифада олумуев, деясен, или на семи... Анчах тебе декорация олуб, яны... Декорации не было. Был интерьер... И строение на природе. Да, и достройка... Стройка на природе. Ну... Да, благо, что... Ну, там маленькая настройка. Благо, что в Хиве мы выбрали, был Самарканд. 3 города было, мы Хиву выбрали. Потому что в Хиве осталась, по-моему, с тех времен такая же обстановка. Еще что я хочу сказать... Иланлар, агреблер, ягинчи, сахра. Еще я хочу сказать, значит, это очень важно, потому что многие не знают это. Когда мы снимали, вот Халил знает, фильм этот, так Расим Исмайлов предложил, мы не отказались, выпускали
такой, как боевой листок, ну, можно сказать, стенгазета, боевой листок. И называлось «От семи до семи». Почему? Ага. Потому что мы на съемке, на натуре тем более, выезжали в 7 утра и возвращались в 7 вечера. Угу. То есть работали. Конечно, этому режиссеру, можно сказать, уникальный. Только уникальный, потому что сдержанный, высококультурный человек. Он готовился, у него все это было записано и в голове, и записано все. Шикарная подготовка Халида Хана, тоже не даст соврать, с актерами. Он культурные отношения необыкновенные. Голос, когда нужно вкрадчивый, когда нужно. То есть это был, чувствуется, что этот человек и пишет, вот, и режиссер, и хороший продюсер он где-то был, организация была. Когда мы ездили на выбор натуры, практически с нами там ездил администратор, а вот все остальные моменты организовывались уже, им записывались фото. Я как ездил, как и фотограф тоже, снимал объекты все. Вот. И память осталась. Только, вы знаете, добра. Юрий Юрьевич, нече фильм-то işledi с Хасан Мәлимнен бір yerde? Два фильма. İki film. «Цена счастья», ну, это такой, как сказать, социальный заказ, можно сказать, фильм. Ага. Но он тоже тонко был сделан. Там были открытия актеров новых. Очень замечательно сделан. Простой фильм, интерьер, тоже декорация одна, кстати, она здесь есть. Ümumiyyətlə, Həsən müəllimin gözəl bir keyfiyyəti var idi ki, hər filmində yeni aktyorlar, simalar təqdim edirdi Azərbaycan tamaşaçısına, yeni kəşflər verirdi. Bir də ki, bu Xoşbəxtlik Qayğıları filmindən söhbət gedirsə, orada iki dənə baş qəhrəman var, iki nəfər. İkisi də qeyri-peşəkar aktyordur. Mən bayaq dediyimə gəlirəm, neorealizm cərəyanı, Fellini məktəbi filan, Beşməkan, Biskonti. Yəni, mən bir dənə də söz deyim, yaxşı rejissor üçün aktor o qədər də vacib deyil. Bilirsiniz? Çünki film rejissorundur. Demək, elə bil ki, burada da elə adamlar seçmişdi ki, onların ifası, yəni peşəkar aktorun ifası qədər inandırıcı idi və peşəkar idi. Əlbəttə ki. İki baş qəhrəman. Bu hər rejissor bunu ala bilmir. Həm də biz bugün, bax, o çəkildiyi müxtəlif filmlərdən ki, biz danışırıq, rejissorun bizə təqdim elədiyi filmlər, o filmlərdə ayrı-ayrı musiqilər də bugün dillər əzbəridir axı. Bugün proqram boyu biz hələ bir-birindən gözəl mahnılar bu filmlərdən eşidəcəyik. Özdə çox maraqlı bir məqam var ki, Həsən Seyidbəyli daha çox Tofiq Quliyevlə işləyirdilər. Bütün filmlərdə, bəli, onun imzası və mahnıları mahnı dinləyək indi. Məncə də. Yeri gəlibsə, qulağa sax. Və bax, bayaqdan bəri biz dəfələrlə Xoşbəxtlik Qayğıları filminin adını çəkirik. 1976-cı ildə çəkilmiş filmdir. Həmin filmin də elə bəstəkarı Tofiq Quliyevdir. Gəlin o filmdən Bənövşə bəndə düşə mahnısı. Çox dillər əzbəri oldu. Sonra uşaqlar arasında bir belə oyun kimi də məşhurlaşdı. Bu mahnını bugün bizə Respublikanın əməkdar artisti İlkin Əhmədov təqdim eləyəcək. Dinləyək.
Əməkdar artist İlkin Əhmədov. Təşəkkür edirik. Çox sağ olun. Filmdən sonra deyirsiniz. Filmdən sonra çox şeylər olur. Doğrudan da görürsən cəmiyyətə müəyyən, əgər film həqiqətən yaxşı filmdirsə, o cəmiyyətə öz təsirini göstərir, sənətin özünə təsirini göstərir, incəsənətə təsirini göstərir və s. və ilə. Mən sizə bir fakt deyəcəyim. Bax, bunu mən bildiyim bir şeydir, ona görə danışıram. Vaxtı ilə Azərbaycanda, Oqtay da yəqin bilər bunu, Azərbaycanda qəzəl oxuyan aktyor yox idi. Aktyorlar qəzəl oxuya bilmirdilər. Əruz vəzində idi. Qəzəl janrının özünün xüsusiyyətləri var. Onu tutmaq, o vəzinləri, müxtəlif vəzinlərdə yazılır bunlar. Onu tutmaq hər aktyorun işi deyildi. Və ancaq Azərbaycanda bir Sultan Nəcəfov var idi, radio diktor var idi. Qoca kişi idi bir. O oxuyurdu Füzulini, Xaqanini, fəsə bütün bizim Nəsimini o oxuyurdu radioda. O birilər, məsələ, bizim çox böyük adlarını çəkmək istəmirəm, yaxşı deyil, çox dünyasını dəyişib. O birilər çox möhtəşəm diktorlarımız var idi, onlar qəzəl oxumurdular. Özləri də bilirdilər, ona görə imtina edirlər. Bunu tutmurdular da. Amma indi gəldi Həsən Seyid Bəyli Nəsimi filmini çəkməyə. Nəsimi filmində də senari boyu çoxlu qəzəllər oxunur. Aktyor qəzəl oxuyur, Rasim. Rasim də qəzəl oxuya bilmirdi. Və mən yaxşı yadımda da o filmin redaktoru kimi sizə deyirəm bunu. Və bu məsələ çıxdı meydana ki, bu qəzəlləri necə bəs bu aktyora təqlidin eləmək, onu örgətmək. Mən birinci kursda hələ 61-ci ildə oxuyanda bir müəllimim var idi. O da o vaxt təzə başlamışdı müəllimliyə. Əli Fəhmi. Mən də redaktoram. Mənim filmin hazırlıq prosesində də müdaxilə eləmək hüquqlarım var, Oqtay bilir. Mən məmnuniyyətlə gənc olduğum üçün çox aktiv idim, müdaxilə də eləyirdim. Və o zaman mən müdaxilə elədim, dedim ki, bilirsiniz nə var? Mənim belə bir müəllimim var, gəlin onu konsultant kimi dəvət eləyin siz filmə, Həsən bəy. Və elə də elədilər, Həsən bəy dəvət elədi və film boyu, və ayrıca dəşlər keçdi hətta Əli Fəhmi Rasimə və Rasim elə gözəl qəzəl oxuyur orada ki, elə gözəl qəzəllər deyir ki, yadınıza var da o filmin o səhnələri ki, Rasimin keçidləri var, o qəzəllər deyilir Rasimin dilində, onlar hamısı Həsən Seyid Bəylinin öz sənətinə, ümumiyyətlə incə sənətimizə, bizim ədəbiyyatımıza olan ciddi münasibətinin və həm də və başqa kənardan ona müəyyən işarələr verilirsə, onları dinləmək və onlardan nəticə çıxartmaq filmin xeyrinə qabiliyyəti olan bir insan. Çox sağ olun. Həsən Seyid Bəyli, Nəsimi və İrasim Balayev xüsusi bir temadır və biz buna toxunacaq. Yür-yür biçəsiz. O zaman biz sizi yola salaq deyirsiniz. O zaman biz bilirsiniz ki, qonaqlarımız adətən dəyişir. Çox təşəkkür edirik. Daha bir qonağımız var və məmnuniyyətlə biz əməkdar artist Elxan Qasımovu dəvət edək studiyamız. Onun da Həsən Seyid Bəli ilə bağlı deyəcəyi çox sözlər, yaxşı xatirələr var. Elxan müəllim, buyurun. Xoş gördük, xoş gəlmişsiniz. Salam, görmədim. Xoş gördük. Elxan müəllim, indi sizdən əvvəl İntiqam müəllim Nəsimi filmi haqqında danışırdı və Nəsimi filmində də ümumiyyətlə, belə deyək ki, Həsən Seyid Bəyli gənc kadrlara çox üstünlük verirdi. Tanımayan insanlar və Həsən Seyid Bəylinin vasitəsilə indi əvvəl və indi tanıdığımız bir çox aktyorlar məşhurluq qazandılar. Demək olarmı ki, siz də o gənclərdən biriydiniz? O qızı Tapın filmində oynayanda siz çox gənc idiniz. İlk rolunuz idi? Yox. Yox. Mən əvvələ qoy Həsən müəllimin sözü ilə başlayayım. Buyurun. Sənsə mənim qərdəşim, yəni ki, tiyəz moy brat. O xoşluyurdu, xoşluyurdu. Bir zarafatla, bir də görsəm, bizlərə müraciət edirdi. O dövrdə bizə onun müraciət eləməyi böyük bir şeydir. Yəni ki, bizlə danışdı. Oqtay müəllim burada eləşib, mən tamaşaçılara görə Oqtay müəllim deyirəm. Oqtay Mirqəsimov indi artıq məşhur, dahi, gözəl rejissorumuzdur. O, ailə familiyasına görə, özünə görə onlarla Həsənlə ayrı münasibətdə idi. Amma bizim özümüz Həsən müəllimi görəndə çalışırdıq elə tərəfdən keçək ki, salamlaşaq.
elə bir böyük bir hörmətə malik idi. Mən Həsən müəllimi 64-cü ildə əsasən yaxında, 1964-də, çünki qısa metrajlı filmlər çəkilirdi. Üç Cazibə Qüvvəsi Həsən Seyidbəyli çəkirdi. Bilmirəm, o filmi göstərdilər, göstərəcəksiniz. Zirvə filmini Arif Babayev, Zeynəb Kazımova da çəkirdi. Kimi daha çox sevirik. Üç qısa metrajlı filmidir. Kino Almanax idi. Hə? Kino Almanax sonradan adını qoydular. Kimi daha çox sevirik. Belə bir ad qoydular. Sonra oldu ki, prokatda Cazibə Qüvvəsi onun bədii rəhbəri Həsən müəllimidir. Deyəcəksən bugün orada meşədə nə olub, yoxsa yox? Neçə dəfə deyim. Qısa şiddətli bir çarpışma. Axırda insan qalib gəlib, bəs salam. Yox. Hiss edirəm ki, orada nə isə başqa şey olub. Oruç dayının qolu sarıqdır. Hələ Rizvan gör nə haldadır. Amma sən... Hamı susur. Amma o bir nəfər gərək susmasın. Elədir. Sustuq kifayətdir, danışmaq lazımdır. Özü də... Mən danışmalıyam. Gərək mən danışam. Zakatala'da çəkirdik. Yaponiyadan təzə gəlmişdim. Çox maraqlı söhbətlər elədi və Azərbaycan jurnalında onun xatirələri çıxdı. Bəli. Yəni mən bu Qürük sözümünə deyirəm, o ümumiyyətlə aktyorlara münasibəti başqa idi. Yəni öz aktyorları ilə bir oru seçirdi. Təbiidir ki, o dövrdə teatr, əsas teatrdan gələn aktyorlardır, çəkilənlər. Amma o Nəsimi filmi bir etapına oldu. Çünki orada cavan, gənc ilk dəfə Rasim Balayev çəkildi. Sonra Əbdülmahmud Beyov Dərviş oynadı, amma ikinci film idi, ondan qabaq filmlər çəkildi. Gəncidirlər də hamısı. Təcrübəsiz. Orada bizim... Dostluq elədiyimiz Muxtar Maniyev, dünyasını dəyişib aldı, ona rəhmət eləsin. Yeganə adam idi ki, biz onlarla məşqlərdə olurduq. Mən çəkilməmişəm o filmdə, amma o dövrün gərə atmosferasını biz, bilmirəm, mənə qədər danışıblar, danışmayıblar. O dövrdə bir film çəkiləndə sürücüdən tutmuş, redaktordan tutmuş və başqa bütün filmin kinostudiyası hamı elə bilirdi ki, onun filmidir. Həmin qrupa dəkşirir, hamı yaradıcı heyətdə olmasa da, hamı elə bir münasib. Bir Muxtar Maniyev ona Həsən bəy deyirdi. Müraciət eləyə bilirdi. Çünki onu, o da ona Muxa deyərdi. Muxa. Və onlarla mən tanış olandan sonra Həsən müəllimin salamlaşırdım artıq. Hörmətli tamaşaçılar, ötən günlər verilişində yenidən xoş gördük hamınızı. Başlayaq söhbətlərimizə. O mənim həyatımda oynadığı rolu oydu ki, birinci o dövrdə itfaq deyilən bir məfhum vardı, kino itfaqı, çox böyük, nüfuzlu, mən bəli. Rus dilli olmasaydım, istərim avtoritet ne deyəm, bəli, intiqam mənim düz dedi, ora mən 73-cü ildə qəbul elədi, cəmi iki filmə çəkilən adam, orada gərək o dövrü keçərdi, Sovet dönəmində başqa parametrlər vardı. Neçə yaşınız var idi onda, Yoxan mənim? Sizin neçə yaşınız var idi o ittifakı qəbul? İstən hesabladı. 45-ci ildə anadan olan 73-də 28 olur. Yəni gəncidiniz. Amma ona qədər... O dövr üçün gənc gənc indi mənim məsəl üçün... Ona qədər filmdə çəkilmişsiniz də. Həsən Seyid bəyin filmində çəkilmişsiniz. Əhməd Ərdədi və bir də həmin o filmdə çəkilmişim. Və ondan sonra elə münasibətlər gözəlləşir. O epizod ki, deyirsiniz, o qızı tapında... Bir qrup yaratmışı, o filmlə yəqin danışarlar. Ziyan müəllim, söz verək sizə. Söz verək sizə. Siz həm Seyid Bəylinin filmlərində çəkilmişsiniz, həm bir qədər bu barədə danışın ki, Yadigar övladlarını bizim Cəbiş müəllim filminə çəkdi və qaldınız lentdə, kinoda. Ümumiyyətlə, evdə necə insan idi? Yəni, burada filmdə, meydançada danışılan qədər idi mi? Yoxsa başqa özünün bir qanunları, xüsusiyyətləri var idi ev içində? Yox, biz çox sadə adam idi. Onun üçün birinci ailəsi idi, ikinci də onun sənəti. Üzr istəyirəm, bir nədə sözü var idi.
Мен народ не деди, как все со мной расстояние. Я да узнал, да. О, ikinci sözüydü, sözü deyibiz. İşten de eve gelende, istirahat edenden sonra geceler de işleyirdi. Ben o yolda çıkış eden dedim ki, onun böyle varakları var idi. Her kadrın öz şekilini çekirdi, raskadrovkasını da eliyirdi ki, seher seher bu siyomkaya gelende, operatör konkret bilirdi kim harda diyeceği, kim ne ineceği ve nece olacağı. Yani ki bu adam gece gündüz ancak onunla meşgul idi. Yemenim müsahibelerin birinde böyle bir söz okumuşam. Həsən mənim deyir ki kinoya mənim çünkü kino uşaqlıqda sehirli bir aləm idi. Hətta valideynlərimdən gizli gedib bir filmə 3-4 dəfə bir neçə seans kinoteatrda baxırdım və əsas bu rolu onun filmə olan bu sevgisində marağı sizin əminiz onun böyük qardaşı Kamil oynayıb. Doğru faktı mı bu? Çünkü onun öz dilinden yazılır bu. Ve hatta deyir, balaca kardeşim Adil'le bir yerde bizi cəlb edirdi filme, aparırdı, bakırdık. Belə-belə mende sevgi yarandı kinoya. Ola bilsin, ben sözünü doğrusu onu özümden eşitmemişim. Ama bunların böyük kardeşi həmişe bunlara böyülü eləyirdi, aparırdılar. Bunlar şehrin mərkəzində yaşayırdılar, Axundubağın yanında. Elbette ki bu kinoya, o vaxt kino təzə-təzə başlayırdı, kino teatrları baxma. Ve bu Moskva'ya gedəndə oxumağa, Leningrad'a, Moskva'ya bu Azerbaycan dilini yaxşı bilirdi, Rus dilini praktiki bilmirdi, orada öyle geçti. Onun vaxtı getirdi ki, 12 dənə məşhur müəllimi oldu. Biri Eisenstein, axırıncı da Kozintsov. Kozintsov atamın xətrini çox istəyirdi, məndə indiyənəcən Kozintsov'un atama yazılmış məktublar var. Öz ona yazırdı Hasan. Çox belə, belə necə deyim, maraqlı bir məktublardı. Onun bir qismi film fondunda da, bəzilərinin məndə qalıb olar. Onları üzə çıxartmaq lazımdır. İctimaiyyətdə tanış olsun. Kozintsovun Həsən Seyid Beyliyə məktubu. Ay sağ ol. Dövlət film fondunda onun bir arşivi yaranıb. 600 qədər sənəd var. Yəqin ki ora vermisiniz onları. Bir dənə məktub orada var, bəli. Bəli, bəli. Ziya müəllim, siz atanızla dost idinizmi? Dost idim elbet ki. Xatirələrinizi oxumuşdum o. Bakınbart məsələsi nə idi? Yəni siz çox dəblə geyinmək sevən gənc idi. Olub belə bir şey olub. Nə olmuşdu o, necə idi? Bir danışın o hadisəni qoy eşitsin hamı. Biz bilirik ama sizdən eşidək. Danışım. Mənim bir 16-17 yaşım var idi. Əsil yeniyyətçi. O vaxt Beatlesların vaxtı idi. Saç uzun. Bakınbartlar. O dövründə bir. Hə, papam da Bakınbartdan xoşu gəlmirdi. Günlərin bir günü səhər-səhər mən bu elektrobritva deyirlər. Onunla saçımı düzəltdim, üzümü qırxdım, o Bakınbartlar qalıb. Papa yaxınlaşıb mənə, bəs oğlum, hara gedirsin? Papa gezməyə gedirəm. Bəlkə pul lazımdır, dini mənə lazımdır. Deyir, Bakınbartı sat da mənə. Satma. Siz bir yanaşmaya bakmayın. Ben de qayıtdım. Dedim papa satıram 50 manata. İndi təsəvvür edin o vaxtın 50 manatına Moskvaya gedib qayıtmaq olardı. O dedi yaxşı verirəm. Mən bu Agadir Britva vardı. Onun bir tərəfin 40-an kimi mənə 25 manat pul çıxartdı verdi. Dedi gəl. Dedim bu nədir? Bəs bunu istəsən 40-ma yenə. İkisi 50 olanda biri 25-dir. Günlərim var 40-ma. Görün nə gözəl. Çox zərəfatçıl adam idi. Qonaqpərvər adam idi. Bizdə evdə həmişə onun dostları. O ki qaldı musiqiyə Tofiq Quliyevlə bunlar lap cavanlıqdan dost idi. Evet. Siz o filmdə siz... Üzü istəyirəm, yeganə filmdir ki, hansındakı Tofiq Quliyevin mahnısı dördü, bu Cəbiş müəllimdə, amma gözəl bir Emin Sabitoğlu'nun musiqisidir. Elə bizim Cəbiş müəllimdə siz qardaşınız Mehdi və bacınız Məryəm, Cəbiş müəllim uşaqları rolunu oynamışsınız. O filmdən bir fragmenta baxaq. Uşaqlar üçün getirmişəm. İndi bizə payoq verirlər, şagirdlərə də, müəllimlərə də. Hara tələsirsən? Körpəyə gedirəm. Minlərlə qaçqın tökülüşü bura. Arvad, uşaq, qoca, xəstə, hamı qarışıb bir-birinə. Sən öz vilalarının halına yan. Xəbərim var ki, hamısının boğazı gəlir. Boğazları ağrıyır. Başa düşürsən? Bax, heç vecinə dalmış. Mən neyinim axı? Müharibəni mən başlamamışam. İkimizi də Allah öldürsün, səni də Hitleri də. Bu üçün amma qərindən başqa bir şey vermədir, ha? Bunu da gücdən almışam. Başlamışdılar ki, qoy özü gəlib öz payını aparsın. Deyirəm azarlıdır, inanmırlar. Cəbiş müəllim olmasaydı, heç bunu da verməyəcəkdilər. Bizim Cəbiş də şey arayırmış. Bunu görürsən, ha? Məhəlləmizdə yaşamağı bacaran biri budur. Sənə mənə gün burada bulçuyuruz.
Amma cəfədə əskərlər qara çırır sırtqan güclə tapırlar. Yox, elə deyil. Cəfədə əskərlərə hər şey verirlər. Şirin süt, domuz əti, üstəlik şokolad, hamısını ora göndərirlər. Sən haradan bilirsin? Atam deyir, o hər şey bilir. Sən atan ha, nə bilir o? Dezertir adamdır. Nə dedin? Bir dedi, kimin atası dezertirdi? Yaxşı, xarızlanma. Nə dedim ki? Əlbəttə adamı yandırır da, amma neyəsən? Dezertirdir da. Sən özüm fikirləş. Mənim atam haradadır. Cəbhədə, Məmmədin atası, o da cəbhədə. Zorun, əlin, hamısını istəfədir. Bizdə də sənə aparmadılar, hələ əzim bilirsən də. Anadan gəlmə axsab. Amma sən atın. Maşallah, pəhlivan kimidir. Sənə bir əli hop edib qaldıran. Özün də məndən çəkdirsən. Amma boyda mətib keçmirsən. Yox, mənim atam dezertir deyil. Bu filmi... Diyaloglarını mən indi görürəm, hətta metroda gənclər, bugünkü gənclər dillər əzbəridir. Bir-biri ilə Cəbiş müəllimdəki bəzi o şirin sözləri, şirin ibarələri işlədirlər. Mən bunu sadəcə istəyirəm, xatırladım, ona görə ki, çox vaxt üstündən keçirlər, amma keçmək lazım deyil. Bu filmin ssenari müəllifi Maqsud İbrahimbəyli. O Rusça yazırdı, Rus dilli yazıcıydı. Və ssenari də Rusça yazılmışdı. Diyaloglar da təbii Rusça idi. Amma bunları yox. Bunları o zaman bu filmdə, sonra o Bir Cənub Şəhərində filminin də diyaloglarını o da və o zaman o dövrdə kinostudiyanın baş redaktoru Yusif Səmədoğlu idi. Və Yusif Səmədoğlu özü çox gözəl yazıcıdır, böyük yazıcıdır və gözəl də dialogistdir. Mən onu belə, ondan yüksək dialogist tanımıram. Azərbaycan dilində işləyən. Və Yusuf bunları tərcümə elədi. Və üstündən illər keçəndən sonra o Qızı Tapın filmində yenə Yusufə müraciət edildi. Yusufun əlində o filmində ssenarisini yazmışdı Həsən müəllim. Amma o Həsən müəllim artıq deyir ki, o əlbəlcə rus dilini pis bilirdi, amma sonralar iki dildə yazırdı. Həm rus dilində yazırdı, həm Azərbaycanca yazırdı əsərlərini özü. Bu filmin də ssenarisini ona görə ki, Moskva təsdiq eləyirdi filmlərin ssenarilərini. Ona görə də rusca elə birbaşa rusca yazmışdı ki, daha tərcümə olmasa. Amma filmi səsləndirəndə artıq bunu diyaloglarını tərcümə eləmək lazım idi. İşi də çoxdur, özü eləyə bilməzdi, vaxtı yox idi. Yusufə müraciət elədi, Yusufə dedi, mənim də işim var əlimdə, gəl intiqama verək. Mən də onda redaktor işləyirdim Yusufla, kinostudiyada. Və mən bu filmin diyaloglarını tərcümə elədim, o Qızı Tapın. Sağlığınıza qismət olsun. Buyurun, əyləşin. Zəhmət çəkməyin. Eşidirəm sizi. Şikayətə gəlmişəm, özü də kürəkənimdən. Neyiniyib? Arvadını əl qaldırır. Aa, yox ha, ağzı nədir? Yoxsa içir? Xeyr, heç dilinə də vurmur. Bir də beygəm dərd içmək dərdidir. Onda deyin görək, nə havalı? Gözü qızıb. Qızıb? Bəli. Necə yəni qızıb? O məsəl var, deyərlər ki, əziyəm qız qıza. Oğlan qıza, qız qıza. Oğlan qızsa tez sönər, vay o gündən qız qıza. Nə qız? Bilseydim daha sizin yanınızın öş gəlirdim. Özüm elə aşının suğunu verərdim də. Kişini yoldan çıxardım. O da küfləfini atıb, düşüb onun dalınca. Gəldim, bəlkə bu işə bir əncam çəkəsiz. İndi hazır olandan sonra Həsən bəy mənə dedi ki, gəl görüşək, bunu işləyək. Bu, mənə bir təhər gəldi. Mən özümə çox arxa inirdim, nə işləyəcəyi. Da, mən eləmişəm, sən də götür, bunu səsləndir də. Dedi, yox, bunlar, baxaq da bir yerdə mən, axı, bu filmə müəllifi mənəm. Dedim, yaxşı, baxaq. Mən elə bilirdim ki, ittifaqa gecəyik, kinematografistlər ittifaqına. O, evə dəvət elədi məni. Evə dəvət elədi, getdim Vaqif küçəsində olan. Neçənci mərtəbə idi? Üçüncü mərtəbə. Dördüncü mərtəbə, indi Həsən Seybəli küçəsidir. İndi qalxdım ora, oturduq, işlədik. Həsən müəllimdən çox maraqlı gedirdi iş. Mən oxuyurdum, o qulaq asırdı, təsdiq eləyirdi, çox bəyənirdi. Bəzən deyirdi, bəlkə bunu belə deyək. Və bu bəzən elə olurdu ki, dediyi diyaloglar mənim diyaloguma qarşı söylədiyi diyalog rus dilindən qalqa, köçürmə kimi səslənirdi. Mən də bunu daha çox duyurdum bir redaktor kimi və etiraz edirdim. Yox, deyirdim Həsən bəy, məncə yox, alınmır, alınmır filan. Mübahisə adi iş prosesidir, yaracıq prosesidir.
Və yavaş-yavaş mən səsimi qaldırmağa başladım. Artıq o həddə gəldi, çıxdı ki, mən qışqıra-qışqıra. Birdən mən sözümü kəsdi, dedi, oğlum, mən üstümə niyə qışqırırsan? O söz mənim indiyə kimi, inanın, ona elə o dedi, elə gözəl, yumuşaq, amma elə təsiri dedi ki, mən xırt da yığışdırdım özü. Sözü deməyin də bir qalqası var. Təri özü qışqırmadı, deməli ki, sən kimsən, sən dünən uşağı filan belə yazçılar da var ki, onlarla redaktor işləyəndə o pis kobut danışırlar. Belə dedi mən. Gör necə yavaşlayıbsa indiyəcən yadınızda qalır. Oğlum, nəş qışqırırsan mən. Və bunun ardınca ən gözəli sonra oldu, bunun ardınca İşi qutarandan sonra dedi, oğlum, indi mən səni buraxmayacağım. İndi Süsən xanım bizim üçün plov dəmləyib. Keçdi o bir otağa, bir plov və bir dənə də kanyak çıxartdı, qoydu 5 ulduz qavağa. Dedi, mən şəkərəm, mənə içmək olmaz. O pulqanı axıra kimi mənə içirdi, o plov da yedirdi. Mən çox gözəl bir əhval-ı ruhiyyədə qayıtdım evə. Əsas məsələni indi danış. Əsas məsələni. Bəli, bəli. Böyük ustadın yaradıcılığından danışdıq, amma yenə danışmaq olar və cəmiyyət qarşısında hər bir insanın demək göstəricisi gördüyü işlərdir. Amma Allah qarşısında onun hesabatı, onun nə qədər təmiz, sadə və fədakar insan olduğundan ölçülür yəqin ki, mən belə düşünürəm və təbii ki, birinci növbədə Həsən müəllim bizim üçün sənətkardır, axsaqqaldır, özü də, bəli, o zaman da axsaqqal idi, o zaman ki, intiqam, cavan və biraz özünü yığışdıra bilmədən belə söz deyən bir oğul, o onu başqa cürdə eləyə bilərdi. Amma o, bilirsiniz nədir? Əgər insan doğrudan da məğrurdur, əgər insan doğrudan da böyükdür və öz böyüklüyündən xəbəri də var, o heç bir zaman kiminsə üstünə kobud ifadə ilə düşməyəcək və bəli, özünün böyüklüyünü nahaq yerə göstərməz. Əksinə, sadəliyi ilə özünü təsdiqləyər. Özgüvəni olan insana bəli, o aiddir. Bayaq sən bəli, dedin ki, mən neçə dəfə, sən balacaydın Ziya, amma mən nə qədər plov yemişəm o evdə. Allah qəni rəhmət eləsin. Süsən xanım onun yoldaşı və o ailə, o əhval-ı ruhiyyə hansı ki orada var idi. Amma bir epizod gətirmək istəyirəm. Bir nəfər var, o kinematografçıdır. İndi də sağdır, Allah ömür versin. Adını çəkməyəcəm. O biraz həmişə başqa adama güvənib işini görərdi. Mənə zəng eləyir, hardasa gecədir, 12-dən keçib. Deyir ki, mən Moskvaya gedirəm, aeroporta getməliyəm gecə ilə, səhər tezdən Moskvaya. Mən ali senarist kurslarına imtihan verəcəm. Amma xəsiyyətnamə deyirlər, müraciət ki, onu hansısa təşkilat məsləhət görür, göndərir və s. İttifaqdan, kinematografçılar ittifaqından olan, onu mən haradasa qoydum, itirdim. Amma bu ciddi məsələdir. O bir il də itirə bilər. Amma mən bilirəm axı ki, Həsən Seyidbəyli elə adamdır ki, mən ərk eləyib ona zəng eləyə bilərəm. Uzun sözün qısası, 2-dən keçmişdi ki, biz mətni
çap elətdirdik hardasa və gətirdik onun evinə. Və süfrə də hazır idi. Xoş sözlər də dedi. Uşaqlar yatmışdı və dedi ki, biraz yavaş danışarsınız, ailəm yatıb. Və qol çəkdi, möhür vurdu və bu adam getdi, daxil də oldu. Bilmirəm, o bunu yadında saxlayıb mı? Saxlayıbsa. Saxlayar oqda. Şübhə eləyirəm, amma... Biz başa düşürüz. Aydındır, maraqlı xatirədir. İndi bir... Və ümumiyyətlə, mən nəyi demək istəyirəm? Bilirsiniz, Həsən Seyidbəylidən çox şey aldıq. Dərslərimiz çox faydalı və ondan aldığımız dərslər və çox dürüst və çox peşəkar. Amma bir məsələ var ki, mən həmişə deyirəm, tələbələrimə də deyirəm ki, əgər sən kinoda uğur qazanmaq istəyirsənsə, işin uğurlu geçsin, onu istəyirsən, bilginən ki, kino fəaliyyəti o zaman uğurlu ola bilər, əgər sən kollektivi ailə sayırsan. Bunu mən Həsən Seyidbəylidən öyrənmişəm. Mən cavan uşaq idim, 16-17 yaşım var idim ondan işləyəndə. Və mən görürdüm ki, bu necə əzizləyir bütün qruppasını, aktorları. Böyüdən kişi. Bəli. Bütün işlərdə, əgər ailə sayırsansa kollektivi daha yaxşı alır. Və sizə deyim ki, ümumiyyətlə, həsrətlə yada salıram o dövrün kinostudiyasını, köhnə kinostudiya. Orada heç bir zaman yaşlı ilə cavan, təzə gələn adam və yaxud veteran onların arasında fərq kimsə qoymazdı, kimsə də bunu bir xüsusilə də Həsən söhbətə çevirməzdi. Gəlin söhbətimizin bu yerində Zamiq Hüseynovun ifasında Telefonçu Qız filmindən Gəlmədin mahnısını dinləyək. Günlərin birində vuruldum yaman, bir ala gözlünü, bir şirin sözlünü, bir güler üstünü oduna yandım. Bir gün kapılarında, bir gün kapılarında hayli dayandım. Gelmedi, gelmedi, düşündüm. Söyledim onun kalbine değdi. Gelmedi, gelmedi. Yüreğim severdi mi, gözlerim görmeseydi. Gelmedi, gelmedi. Düşündüm ve söyledim ki onun kalbine değdi. Gelmedi, gelmedi. Yüreğim severdi mi, gözlerim görmeseydi. Bir bahar akşamı rast geldim ona. Seninden bile ilgarım andım. Bir gün kapılarında, bir gün kapılarında hayli dayandım. Gelmedi, gelmedi. Düşündüm ve söyledim onu.
gelmedi, gelmedi. Öreğim severdi mi, gözlerim görmeseydi. Gelmedi, gelmedi. Düşündüm ve söyledim ki onun kalbine değdi. Gelmedi, gelmedi. Öreğim severdi mi, gözlerim görmeseydi. Öreğim severdi mi, gözlerim görmeseydi. Zamik, çok filmde sağ ol. Filmde Mirza Babaev okumuştu. Zamik de güzel ifa eledi. Bir neçe versiyada da var mahnı ama bu da çok güzel versiyalardan biriydi. Ve indi çok vacib məqamlardan birine gelip çatdıq. Bayaqdan biz veriliş boyu Nəsimin filmi hakkında danışmışıq. Bəs niye Rasim Balayev yoxdur? Çünkü birbaşa Həsən Seyid Bəylinin Rasim Balayevin taleyində və aktör kimi tanınmasında rolu var və demək olar ki, haqqı var boynunda. Hətta bunu Rasim Balayev özü də hər dəfə etiraf edir. Əlbəttə ki, hər dəfə etiraf edir. Rasim müəllim xəstədir. Allah şəfasını versin. Və düşünürük ki, azca da olsa imkanı olsaydı, o mütləq bu verilişə gələrdi. Proqram üçün Rasim müəllimlə danışanda o gözəl bir söz işlətdi. Dedi ki, göydə Allahın, yerdə Həsən Seyid Bəylinin məni yönəltməyi ilə mən oldum. Yəni, doğrudan da böyük bir sözdür və həqiqətən də etiraf etmək özü də böyük bir... Xalidə xanım o vaxtları... Həmşə deyir onu. Bəli, Xalidə xanım daha yaxşı xatırlayar. Xalidə xanım o vaxtı Rasim Balayevi Nəsimi roluna çəkəndə əslində Həsən Seyid Bəyli böyük bir risk elədi. Yəni, etibar elədiyi üçün gənc bir tələbə, heç kim tanımadığı və böyük bir şəxsiyyətin rolunu ona etibar elədi və çox iradlarla üzləşdi. Bəli, bəli. Necə xatırlayırsınız o dönem? Mən də Rasimin bundan çox-çox əvvəl müsahibəsindən bildim bunu. Demək, biz casting olur, çünki bu cür bir obrazlı tarixi obrazlı böyük bir yükü var. Rasim müəllim də, Rasim Balayev də böyük sənətkarımız. O vaxt filmlərə çəkilmirdi. Yəni, çəkmirdilər bu adamı. Tələbə idi də, gənc idi. 24 yaşı var idi. Hətta Xalidə xanım, bilmirəm, doğrudur, yoxsa yox, deyilənə görə o bundan çox əziyyət çəkirdi. Stresə düşmüşdü, depresiyada idi və Həsən Seyid Bəyli onu çıxartdı. Bəli, həm xəstələndi, həm cavan ailə qurmuşdu, uşağı olmuşdu, evladı, oğlu olmuşdu. O uşaq da xəstə idi. Nə müalicəyə pul yox, nə dolanmağa pul yox. Cavan ailə bu stresdən həm də çəkilmədiyinə görə stresə düşüb xəstəxanaya düşdü. Xəstəxanada buna özü danışdığını deyirəm mən. Senarini Həsən müəllim göndərdi. Bu yenə də inanmadı. Elə bildi, elə belə. Dedi, yox, mən çəkilmirəm. Bu qədər buna yəni çəkməyiblər. İnanırdı ki, yəqin bu da bir oyundur da, elə belə senari göndərirlər. Dedi, yox, mən çəkilmirəm. Bir də Həsən müəllimin təkidi ilə konsilium təşkil olundu. Həkimlər çağırıldı, buna güclü müalicə elədilər. Müalicə olandan sonra özünü yaxşı hiss elədi də, mədəsində idi problemi. Və gəldi Həsən müəllimlə görüşdü. Və hətta çəkilişinə qədər inamı yox idi ki, çəkiləcək bu adam. Və o cür stresdə yaşayırdı. Çox maraqlıdır. Elə fakturalı insanı necə çəkməmək olasın? İstedatlı adam. Dövr başqaydı Xalidə xanım. Elə də görünmürdü. Dövr, yəni tanımış olmaqlar. Yox, Rasim görünmürdü. Görünmürdü. Bir nəsilik bir yerdə idi. Bu deydiklərin həmişə bir yerdə idi. Şuna studiyanın ikinci mərtəbəsi deyilən bir yer var. Oradan o iş yerini də təsdiq eləmişik. Qeyrəm Axsuya, mən klub müdürü olacaqam. Mən neynirəm? Əbdüllə mən bununla, deyirik ki, belə əsas da Əbdül. Mahmudov onunla dostudurlar, yoldaşıdır. Şeirləri gözəl deyirdi, televizorda yadındadır. Televizorda çıxış edirdi, bəzən deyirdilər. Və Həsən müəllimin dahiliyi ondaydı ki, o filmdə mən gördüyüm, mən 73-cü ildə onu gördüm ki, ilk dəfə idi ki, demək olar ki, filmin hamısını məşq elədi. Aktyorlarla onu çağırdı kabinetdə. Bu teatrda necə məşqlər olur, bütün obrazları əvvəldən Xalidə xanım olur. O məşq eləyə-eləyə, məşq eləyə-eləyə, eləyə-eləyə və
Rasim açıldı. Hı-hı. Rasim, hı-hı, mən həm binada qonşuyduq. Uşaqlarımız bir yerdə, bahçeye gittiler, mektebe gittiler. Eyni yaşlı idiler de, hamısı bir yerdə. Və biz de dostluq edirdik. Yani yeməyimiz, içməyimiz bir yerdə idi. O biraz həmişə böyük talantlı bir aktör kimi, şəxs kimi, biraz çox bizə qoşulmurdu. O bizim o şuluq tərəflərimizə. Açıq deyək de, biz biraz başqa cürüdük. Və sonradan bu film getdi. Film çəkildi, qutardı. Və o dövrdə Rasim Balayev eyni vaxtı qurtaran kimi ikinci filmə qısa metrajlı dəvət aldı. Dəvət aldı Əbdülmahmudovun kurs işinə. Bu artıq vizit kartı oldu da onun. Biz Lənkəranda çəkdiyimiz yerə qısa danışacağım vaxtı tutmasın. Orada Ağalı Dadaşov başdı. Deməli Həsən Seyidbəyli həm də güclü psixoloq idi. Çünki aktyoru o səviyyəyə gətirib çıxartmaq. Bu adam ikinci filmə çəkildi. Çəkirik biz Lənkəranda, bir aktyorumuz vəfat elədi, mən gəldim buradan ikinci rejissor kimi, Şeyx Zamanovu götürəm. Gəldim, girdim kino studiya, dedilər ki, Nəsimi filmin göstərirlər. Rasim görmüyüb, heç kəs görmüyüb. Orada baxdıq və çox qəribə bir söz vardı ki, bu mən özümlə danışmıram. Filmin emosional təsiri dəhşətidir o dövrdə. Bizim pakaleni, bizim nəsil üçün o şeirlər, o sözlər, o Nəsimin, həm millilikdən, həm tarixdən. O musiqi film başlayandan, gəldim başlayandan, düşdüm Lənkərana, aktorla Şeyx Zamanovla. Birinci sözümü uzun illərdir Rasim Balayev, burada olsa onu intervyu ala bilərsin. Dedim, Rasim, sən getdin. Deyir, ara geyirəm. Dedim, yox, məni ağlattın, mən gündə səndən bir yerdəyəm. Mən orada səni o deyəndə ey müsəlmanlar bu gün o yarfın Osmanlını ustadını o Şetfer Tabat nədir? Bu bağlayırlar aparırlar. Allah səs də verir. Ey müsəlmanlar! Bu gün o yarfın hal ayrılır. Ağlamayım neyiniyim? Çün gövdədən can ayrılır. Ey senem icran elinden nalevi zar eylerem, gözlerimden sana san deryayım man ayrılır. Ul sebebdendir ki ben bimar rencur olmuşam. Hasta köllüm merhem ol derde derman ayrılır. Hakka gel. Hak mendedi. Hakiki olan Allah, eğer Allah'sansa, bes rengin niye salır? Bədbəxt, sənin gözündə tor var. Mən əbədiyyət üfüqündə doğan günəşəm. Günəş qürub edəndə əlbəttə saralar. Bəli, bu dəhşətli səsinə və biz orada başladıq Lənkəranda bunu danışma özü görməmişdi. Və sonra gəldik Bakıya. Və bayaq istəyirdim onu deyəm, Həsən Seyidbəyli kimin dahədən məni çağırdı sayısa. Gəldim ki, Həsən malım nədir? Dedi, sabah sən girsən Şamaxıya, Nəsimi filminin ilk tamaşasını sən aparacaqsan. İnanın mənə, bax burada səmimiyyətə inanın, ayağım əsdi. İndi deyəndə, mən o yaşda, mən onların qabağında, o vaxt kinoda başqa bir mövzu var. Sahilov çağırmışdı, böyük bir katib ki, birinci Nəsimi filmi Şamaxıda göstərmək. Səhər aydın oldu ki, Həsən Seyidbəyli gedə bilmir. Biz getdik, yəni Yusuf Vəliyev, Muxtar Maniyev, Əbdülmahmudov, Rasim Balı Şamaxıya. Şamaxıya gəlib çətən kimi Sahilov getdi Bakıya. Film orada göstərilmədi, dedi, zəng elədilər ki, Ağsu'da göstermek olan Rasim Balayev'in yerinde. Onu Heydər Əliyev rəhmətli çağırmıştı sahibi. Getdi Ağsu'da o həmin filmin ilk tamaşasını. Mən bir-bir təqdim eləyəndə Rasim Balayev'a da əl çaldılar. Bir yerli kümün. Yerli kümün əl çaldılar. Amma filmdən sonra, inanın mənə, o Nəsimi filmini, mən burada Nəsimlə danışıram, Nəsimi filminin o emosional təsirindən, o tamaşaçıların qəbul eləməyi dəhşətdir. Katib hamını yığdı, dedi ki, hər şeyi, bunları bıraxmaq olmaz. Yusuf Vəliyev yalvarır ki, mən
tamaşada oynamalıyım. Bir maşım verdi, şi size aparsın. Ama bunlar konak kalmadılar. Gene filmden bir fragmanı daha. Hayatımız onunla başladı. Nesimiyle. Nesimiyle de Azerbaycan kinosuna hürmet geldi. Elxan Məlim, özü de onun təsir qüvvəsi təkcə onda yox. İndi baxanda da adamı ofsunlayır. Fəzlin kitablarını mənimsəsən, həqiqəti fəhm edərsən. Allahın birliyində deyilsə həqiqət hardadır? Cümlə aləm özü Allahdır, şahım. Aləm zərrələrdən ibarətdir. Hər bir zərrənin öz bətnində xalq etmək qudrəti var. Mən şahım. Qılınç tutan əl lazımdır mənə. Fəzlin elminə isnad eləmədən döyüşə bilmərik. Döyüşərsiz, məqlub olarsız. Mən bir məsələni mütləq qeyd eləməliyəm. Demək, Nəsimi poeziyası, bir də Nəsiminin öz şəxsiyyəti, doğulmağı, onun poeziyasının yaranmağı özü bir hadisə idi. Nəsimi filmi çəkilənə qədər o qədər də tanıyan yox idi. Ancaq dərsliklərdə bir balaca yarım səhifəlik nəsə məlumat var idi. Bu filmin böyük xeyri oldu bəli, ki, marifləndirici. Bəli, marifləndirici xeyri oldu. Nəsimini bir şəxsiyyət kimi, bir vizual da tanıdı cəmaat. Yəni Nəsimi poeziyası artıq təbliğ olundu. Nəsimini filminə baxandan sonra gedib Nəsimini kitabxanadan kitablarını alıb yəni oxuyanlar oldu. Keçən ildə Nəsimi ili idi. Yəni bu sanki elə belə olmur da. Bu film həyatını yaşayır. Bu müsbət cəhəti də var və bu filminin 100% mən buna əminəm ki, müvəffəqiyyətli olmağının səbəbi əlbəttə Həsən Seyidbəylidir, İsa Hüseynovdur, Rasim İsmayılovdur, Tofiq Quliyevdir. Operator Rasimlar burada komandada işləyir. Çox istedadlı operator idi. Allah ona da qəni rəhmət etsin. Amma birinci yerdə Nəsimi və Nəsimi şəxsiyyəti. Bəli. Gəlin sizin kadrlarınıza baxaq, sonra davam eləyək. Baxaq. Fəzlin sözü mənim üçün daha üstündür. Nə söz? Barısı orada idi, eşitdi. Qoy desin. Hamısı yazılıb orada. Ancaq sən onu oxumayacaqsan. Heç kəs oxumayacaq. Niyə? Çünki vəsiyyətnamədə yazılanları Fəzlin öz dilindən eşidə bilərsən. Hamı Fəzlin xilasını düşünür. Və sən niyə düşünmürsən? Halidə xanım. Neçə yaşınız var orada? 20-nin içində idim. 22-ndə idi. Çox gözəl oynamısınız siz. Mən ümumiyyətlə insta girən ili, mən dalbadal başladılar filmə çəkməyə. Filmlərə. Amma mən heç bilmirdim kino nə deməkdir. Texnikaya malik deyildim. Sadəcə içimi boşaldırdım. Özdə təbii oynamısınız. Sanki dəfələrlə siz kamera qarşısındasınız. Yəni demək olmaz ki, birinci filminizdə. Çox təbiisiniz. Həsən müəllim orada mənə heç vaxt heç bir rus demişkən zamiçaniya, ya bunu belə oyna, bunu belə de, bu söhbətlər olmadı. Mən orada elə azad idim. Özümü çox azad hiss eləyirdim. Bəlkə ona görə də İçinizi rahat göstərə rahat ifadə eləyə bildim. Potensial. İsa Hüseyin. İsa Hüseyin deməmiş olmazdı nəsə. Heç nə mənə deyil. Ola bilməzdi ki, filmin fəlsəfəsindən sizə bir nələrisə deməsin. Mən sizə deyirəm, İsa Hüseynovdan Həsən müəllim çox vaxtı İntiqam müəllim gördünüz deyicə yanaşdı məsələyə. Mübahisə eləyirdilər çox vaxtı. Elə olurdu ki, İsa müəllim küsürdü, amma çox möhkəm dost idilər. Çıxıb gedirdi. Amma səhəri çəkiliş başlayanda gördük, İsa müəllim gəlib. Elə bil heç nə olmamış kimi. Yəni, belə maraqlı bir tandem var idi onların arasında. Konsensusa gəlirdilər. Bəli, gəlirdilər. Həsən müəllimlə konsensusa gəlməmək mümkündür. Bəli, deməli o Nəsimi filmindən sonra İsa Hüseynovla birlikdə Babək filminə başlayır yazmağa. Amma film yarımçıq qalır. Filmə hazırlıqlar gedir, ancaq çəkilişinə icazə vermirlər. Nəyə görə? Burada da əslində maraqlı faktlar var ki, açarsınız. Bilmirəm, ona görə ki, mən artıq kino studiyadan onda getmişdim. Mən olsaydım qoymazdım. Bir dənə söz, biz bir-birimizi aldatmayaq. Orada yeraltı daşlar var, keçidlər var, bəzi axarlar vardı. Birdən-birə Həsən Seyidbəylinin adı ilə Azərbaycan kinosunda kino rejissorluq sənəti oldu.
Dahi rejissorlarımız vardı. Görkemli rejissorlarımız. Atların dostlarım, kardeşlerim sadalayarlar. Ama onlar garibaydı. Tiyatr rejissoruyla kino rejissorum biraz halk da karıştırırdı. Hesanla kino rejissor mefhumu geldi. Elə bir tekşik kino. Ve orada biraz bazı insanlar var ki... Ama bu çok təsir elədi. Onlar da galip geldi. Gəlin söyleyək, səbəb neydi? Səbəb oydu ki bu qəşəy film çəkmişdi. İkinci filmin də çəksəydi. O həm katib kimin qalacaqdı, həm katib kimin qalacaqdı, həm bir şey onu məhv eləmək lazımdı. Belə fiziki məhv eləməli idilər. Ziya bağışlamayın. Balayevi. Ziya, biz qardaşı. Onu məhv eləməli idilər. Çünki mən qulağımla eşitdiyim sözlər var. Qulağımla. Mən öz qulağımla başqa heç kəsə inanmıram. Onu Nəsimiyyə dövlət mükafatı veriləndə bir qrup adamlar yığışdılar, hazırlatdılar insanları. Aha. O boyda filmə, elə bir filmə mükafat verilmədi. Və bizim ən yaxın dostumuza həmin adam dedi ki, sən onsuz da cavansan, sən alacaqsan, amma onu qoymarıq biz mükafat alsın. Adı ilə dedi. Şəxsiyyət çox böyüyəndə və ham üçün aşkarlayanda özünü, onu daha biraz cilovlanmak lazımdı. Bu sosyal meselelerde uğursuz siyaset olduqda həmişe... Ama bu Həsən müəllimə aid ola bilməz. O kadar təvəzzüfkar insan idi ki, o heç vaxt bundan sui-istifadə etməzdi. Və Babək filminə də o Rasim Balayevi Babək rolunda çəkmək istəyirdi. Və belə bir söz gəzir ki, elə buna görə də bəlkə birinci filmdə narazı olan insanlar ona səhv qoydular. Mənə Oktay müəllim prinsipal adamdı. İntiqam müəllim prinsipaldı. İkisinin də gözəl vəzifələri, işləri... Elə şeylər var ki, onları niyə demək olmur? Mən bu yaxınlarda bir yerə bir adam haqqında danışmağa dedilər. Dedim, gedib evdə, mətbuatda da gedir. Mən evdə onu təhlükdə döyə bilərəm, söyə bilərəm, həmkarımdır. Amma efirdə onu demək olmaz. Amma məsələ orasındadır ki, o film xalqındı Elxan Məli. Yox, gənclərimiz artıq bəzi... Bax, bir söz deyim də, yenə deyəcəksiniz, Elxan Qasımov özündən deyil. Nəsimi gedəndə mən ikinci instituta girmək istədim, Leylinqradda, Ramiz Mirzayev, mən Nicət. Nəsiminin şeirin dedim. Mən şeir deyən deyiləm, amma rus dilində Konstantin Simonov, Vamnev Mislyat Sobomir, Məndə Sıxar İki Cahanı durdum, biraz da pafosla aktor da imtihan veriyor. O birilərdən qiymətlər almışdıq. Oktay Uçitil, Narodni Artist Sovetskiva Sayı, Eseri Xalq Artist Uçitil, komissiyanın rəhbəridir. Mən o şeiri söyləyəndə birdən yarımçıq saxladılar. Rusça deyirəm, böyle, öz akcentimin, öz gücüm. Dedi, kimdir o? Dedim, bəs Nəsimi, İmadəddin Nəsimi 650 ilim, UNESCO 67 eləyəcəsə. Dedim, Alada Şılıbik, mı Vasprin ili, birinci ses, qoy Azərbaycanım, birinci gələndə sentyabrda onun kitablarını bizə gətirərsiniz, Nəsimini. Nəsimini görün, harada təriflədilər. Həmin Uçitil, Karasik, Sansaniç Resim. Nəsimi onlar Rusçaya tərcümə olmuşdur film. Eseri məkanında tanınan bir insanlar. Onları verdi. Belə insanlar onun, biz bilirsiniz, sonradan eləyə bilirik. Amma necə ki, bəzi sənət adamları nə qədər güclü olsa, Həsən Zeydbəli güclü insanıdır. Sərtliyi vardı, idmanda olmuş, gözəl voleybol oynayan, danışan. Amma onların bir zərif cəhətləri var ki, bəlkə savaşmaqla ona qalib gəlmək olmaz. Bəli. Fiziki. Onu gərək yaralayasan. Mənəvi. Onu da bacardılar. Bacardılar amma onu da. Şoğarı belə şeydi ki, birdən qalxdı. Yenə Ziyadan üzr istəyirəm, balaca qardaşımda, amma o onu birdən tutdu da, yəni ani tutdu, bəlkə o məqamı köyəcəkdən. Bəli, Xalidə xanımdan davam edək, bəli. Mən deyəcəm, demək belə, Rasim Balayev, Həsən Seyidbəyli, Allah qəni qəni rəhmət eləsin, çəkmək istəyəndə Mərkəzi Komitədən bir şəxs
razılıq vermirdi. Deyirdi ki, yox filan beş məkan, başqa adamı çək filan. Yəni, ola bilsin, o elə belə sözdü demişdi. Amma Həsən müəllim ki, onun sözünə baxmamışdı. Mərkəzi komitənin də sözünə baxmamaq nəticəsi heç vaxt yaxşı olmur. Baxmamışdı və təkidlə Rasim Balayevı çəkmişdi. Həm də hətta filmin təqdimatında o adam, Mərkəzi komitənin nümayəndəsi, yaxınlaşıb Həsən müəllimi təbrik eləmişdi. Yəni, yaxşı elədin, elə Rasimi çəkdin, amma sonra Babəki çəkəndə yenə Rasimi çəkəcəkdi deyə və bir də Babəki çəkib daha gözəl bir iş ortaya çıxardacaqdı deyə o elə elədi ki, Həsən müəllim Babəki çəkməsin. Bəli, Babəyi Eldar Quliyev çəkdi, çox gözəl də çəkdi, çox gözəl çəkdi, amma çox kinoprovlar keçirdilər, yenə də Rasim Balayevin üstündə durdular və o filmi Həsən Seyidbəyli çəkmədi deyə Tofiq Quliyev o filmin musiqi yazmaqdan imtina eləmişdi. Biz Eldar Quliyevlə haqqında veriliş hazırlayanda biz bu barədə danışmışdı. Hətta Eldar müəllimlə Tofiq müəllimin də bu zəmində maraqlı bir diyaloğu olmuşdu. Biz hal-hazırda çox maraqlı faktları bugün danışdıq, aşkarladıq və mən tam əminliklə deyə bilərəm ki, tamaşaçıların bugün bizdən birinci dəfə eşitdiyi həqiqətləri biz onlara söylədik və biz indi bir kadra baxacaq. Bizim dəyərli, böyük Həsən Seyidbəylinin öz səsini gəlin eşidək. Mən Bakıda, Xəzər sahilində böyümüşəm. Uşaq vaxtlarında yoldaşlarla bir yer, məsələn, dənizin başından başvurub, o tərəfindən çıxırdım. Bakının dəniz kənarı parkının hər yerini, hər nöqtəsini bilirdik, bələddik. Böyüdükcə şəhərlər gəzdim. Demək olar ki, yer kürrəsinin çox hissəsini gəzdim, dolandım və bu haqda mən yol qeydləri yazdım. Bu asandır, yol qeydləri yazmaq asandır, çünki olduğu kimi yazırsan. Burada çox ümumiləşdirmələrə də yol vermirsən. Ancaq insanlar necə gəldi, çıxdı mənim əsərimə. Bu, daha çətin bir prosesdir. Bir yazıçılığın, yazıçı yararlılığının sehiri, sirri də bundadır ki, o təkcə fotosunu çəkmir hadisələrin və insanların. O yaradır, hərəkət var burada. Bu hərəkət prosesində də obrazlar get-gedə daha da mürəkkəbləşir, zənginləşir, qabarıq olur, bir-birə toqquşur, sujeti aparır. Ayrıca sujet yoxdur, sujeti aparan insanlardır, obrazlardır, onların toqquşmasıdır. Siz bir danışıqdakı ahəngə baxın, siz bir ritmə, bir danışıq tərzində belə rejissordan hansı aktor işləmək istəməz ki? Veriliş biraz uzundur. Mən bunu Facebook səhifəmdə paylaşmışam. Qoy cavanlar oxusun, eşitsin, tanısın. Çox vacibdir. Biz sizə təşəkkürümüzü bildiririk, əziz qonaqlar. Çox sağ olun. Çox minnətdarım. Həsən Seyidbəyli haqqında danışdıq və danışarkən də Həsən Seyidbəylinin şəxsiyyətini onun qəhrəmanlarından, onun filmləri ayrımaq mümkün deyil. Çünki o qəhrəmanlarının mənəviyyatındakı təmizliyi elə gözəl, elə təsirli göstərirdi ki, bu insanları saflığa, təmizliyə çağırırdı və bu Həsən Seyidbəylinin özüydü, xarakteriydi və özü olaraq, xarakteri olaraq o öz əsərlərində, filmlərində yaşayır və yaşayacaq. İllər keçdikcə hamımızı ovsunlayacaq. Və ən maraqlısı ondan ibarətdir ki, Həsən Seyidbəylinin bugün bir daha məlum oldu, həyatında nə qədər ziddiyyə yaşanıb. Onun həyatı çox da asan olmayıb. İstər bir şəxsiyyət kimi, istər bir rejissor kimi. Yəni, bütün bu çətinliklərə, ziddiyyətlərə sinə gərməyin özü də insandan bir cəsarət istəyir ki, bu cəsarət də var idi Həsən Seyidbəyli də. Onun yaratdıqları qocaldıqca o özü ucalacaq. O hər zaman yaşayacaq qəlbimizdə, istər nəsrimizdə, istər kinomuzda. Ruhu şad olsun böyük sənətkarın. Hər zaman böyük bir fəxirlə anırıq. Nə yaxşı ki, kinomuza Həsən Seyidbəyli imzası ilə ölməz əsərlər qalıb. Biz sizin hər birinizə minnətdarıq. Çox sağ olun, hər birinizə bura qədər gəldiyiniz üçün təşəkkür edirik. Hörmətli tamaşaçılar, sizinlə sağollaşırıq. Həftəyə eyni gün, eyni saatda yenidən görüşünüzə gələcəyik. Ötən günlər maraqlı şəxsiyyətlərin həyat və yaradıcılığı ilə hər şənbə ekranlarınızdadır. Və sonda proqramımızı yenə Zamiq Hüseynovun ifası ilə bitiririk. Bu Möcüzələr Adası filmindən Tofiq Quliyevin unudulmaz bəstəsi olan Coş Dənizim mahnısı olacaq. Əs küləyim, coş dənizim, qanad açıq gəmimiz, gəmimiz, gəmimiz. Dalğa bizim, tufamizim, anamızdır bu dəniz, bu dəniz, göy dəniz. Əs küləyim, coş dənizim, qanad açıq gəmimiz, gəmimiz, gəmimiz. Dalğa bizim, tufamizim, anamızdır bu dəniz, göy dəniz.
kanadaşıl bu gemimiz, gemimiz, gemimiz. Dalga bizim, tufa bizim, anamız bu deniz, bu deniz gönlümüz. Eskileyim coş denizim, kanadaşıl bu gemimiz, gemimiz, gemimiz. Dalga bizim, tufa bizim, anamız bu deniz, bu deniz gönlümüz. Dostlarımız göy, deniz aziz. Hazarım, hazarım, hazarım. Neft alınca bu günleri biz açık gözelim, gözelim, gözelim. İşkimizi yerken kimi biz açırık. Hazarım, hazarım, hazarım. Neft alınca bu günleri biz açık gözelim, gözelim, gözelim. Dostlar bize göy deniz azizdir, göy deniz azizdir. Sevgilimiz denizdir, denizdir. Sağ ol.